Milli məclisin deputatı İqbal Məmmədovun oğlu Mirhəmid Nərimanlı ilə şantaj edən qadın barəsindəki qərardan verilmiş apellyasiya şikayətinə baxılıb. Qafqaz İnfonun məlumatına görə deputatın oğlu 84-cü il təvəllüdlü e N-n barəsində həbs qərarının çıxarılmasını tələb edib. Nərimanlı bildirib ki, sosial şəbəkə vasitəsilə həmin qadın hədə-qorxu gəllərək dəfələrlə pul tələb edib. Həmin qadının atası İqbal Məmmədova məxsus olduğu bildirilən intim görüntülərlə onu şantaj etdiyini deyən Mirəhmid bu yolla ondan 1768 manat pul alındığını bildirib. Məhkəmədə sübutlar dəyərləndirilib. Bildirilib ki, NM Mirhəmidin atası Milli Məclisin 6-cı çağırış deputatı İqbal Məmmədovun şəkillərinin olduğu pul verməyəcəyi halda mətbuatda və sosial şəbəkələrdə həmin şəkilləri yaymaqla atasını rəsvay edəcəyi ilə hədələyib. Hədənin real qəbul edən zərər çəkmiş şəxs özü və atasına rəsvay olacağından ehtiyatlanaraq onu ola razlaşı və elektron qaydada tələb olunan pulları göndərib. 2022-ci ildə NM Xəzər rayon məhkəməsinin hökmü ilə Cinayət məcəlləsinin 182-ci hədə-qorxu ilə pul tələb etmə maddəsi ilə açılmış iş üzrə təqsirli bilinib və ona 3 il müddətinə həbs cəzası verilib. Lakin daha sonra Bakı apellyasiya məhkəməsinin hökmü dəyişdirilməsi barədə qərar çıxarıb və ona şərti cəza verilərək həbsdən azad edib. Apellyasiya məhkəməsinin qərarından narazı qalan Mirəhəmd Nərmanov Ali Məhkəməyə kassasiya şikayəti verib və ali məhkəmə şikayəti təmin edib işi yenidən Bakı Apellyasiya Məhkəməsinə göndərir. Bu dəfə Apellyasiya İstinasiyası fərqli qərar qəbul edib və NN barəsində Xəzər Rayon Məhkəməsi nümayəndəsi hökümü bərpa edilib. NN bir neçə gün əvvəl başa çatan proses nəticəsində məhkəmə zalında həbs edilib. Qeyd edək ki, Iqbal Məmmədovun oğlu Mirəmd Nərmanlı daha öncədə gündəmə qalmaqallı hadisə ilə gəlmişdi. 2019-cu ildə Iqbal Məmmədova məxsus olan və oğlunu rəhbərlik etdiyi Lerikdəki Relax istirahət mərkəzində vergidən yanma faktları üzə çıxmış və Mirəmd Nərmanlı varəsində cinayət işi açılmışdı. Həmin vaxt istirahət mərkəzinə gələn yoxlama əməkdaşları arasında Nərmanlı və ətrafındakı şəxslər arasında dava-dalaşda düşmüşdü. Həmin hadisələrlə əlaqədar həbs edilən Mirəmd Nərmanlı 1 müddət sonra azadlığa buraxılmışdı.